Salam hörmətli Vəli TV kanalının izləyiciləri. Bugün 18 apel 2020-ci il tarixdə biz Zaqatala regionun Yuvarıc kəndindəyik. Burada Zaqatala Su İdarəsinin müdürü Fikət müəllimin təşəbbüsü ilə Yuvarıc kəndində su çayın kənarı burada təmizlənir. Bunu göstərişlə Yuvarıc kəndinin arasında bütün təmizlik işləri gedir və su kanalı dəyərləndirilir və sel suların axınının qarşısını almaq üçün kanal qazılır və cəmaata xidmət göstərir. O cümlə ona görə də Yuvarıc kəndi adından biz Su İdarəsinin rəisi Fikət müəllimə öz təşəkkürümüzü bildiririk. Burada Su İdarəsinin ekskavator işçisi İbrahim Xəlil Osmanov işləyir, orada görürsünüz, orada işləyir. Bəli, cəmaatın da rahatlığı həm də bu ərazidə yaşayan adamların ərazisində olan kökosu təmizləyir, ondan sonra burada su kanalını qazaraq dərinləşdirir və suyun təmiz axmasını təmin edir. Görürsünüz indi. Hazırdır. Bu Zaqatala yol. Gel. Bunu gördüm. Eskavator işçisi İbrahim Xəlil Hamdika Osmanov. Zaqatala Su İdarəsi Ural. Fikət müəllimi Barkalı bu. Siz vaxtınızı görürsünüz. Yani necə temizlenir su. Su arxı burada necə temizlenir. Görürsünüz. Oh. Buradan böyle aşağıya kemik çok sıfatla temizlenip gelir. Çok bu Yuvarıc kənarəsində ne yerleşen demek akan bu su kanalizasyon sistemi temizlenir. Böyle görürsünüz şimdi. Nece kızgın işler gelir burada. Öz teşekkürümüzü bildirdik. Necə gedir işlər? Sağ ol, idarənin tapşırığı bu. Mən də bacardığımı edirəm. Sağ ol, keç çox sağ ol. Yaraş keç cəmaat adına sənə minnətdarlığını bildiririk. Bizə qəşəng iş gördüyünüzə görə çox sağ ol. Şəxsən Fikrət Şərifov özü mərhum özü bu işə nəzarət edir. Biraz qabağa da gəlmişdi bura. Gəlib yoxladı deməli. Yuvarıc kəndində aşağı hissəsindən başlayaraq tam qurtaracağına qədər su çay arxı belə təmizlənir. Bu işin təmizlənməsində də İbrahim Osmanov ekskavator Osmanov bu işi təmiz olaraq özünə yəni layiq formada bu işi edir. Amma da onun işindən razıdır. Sağ olun, gələn görüşlərdək görüşərik. Sağlıq olsun.